Salam, bu Brain Ring'di ve Azerbaycan'ın en büyük bilik yarışının Narkobuk uğrunda final oyununa bir hafta kalır. Bu heyecanlı məqamda bizi destekleyenler Heydar Aliyev Fondu, Azerbaycan Respublikası Təhsil Nazirliği ve Azerbaycan Respublikası'nın Gənclər ve İdman Nazirliği'ydi. Dostlar, değişilmez. Baş sponsorumuz NAR'dı. Maliyyə sponsorumuz Kapital Bank. Və bugün müstəqil hakim kürsüsündə baş sponsorumuz olanların İctimaiyyətlə Əlaqələr və Korporativ Ünsiyyət Şöbəsinin rəhbəri Əziz Axundov, Əziz Uğurlar. Çox sağ ol. Bugün musiqiyə cavab DJ Maksimdir. Dəstək qrupumuz Flash qrupunu salamlayaq. Dostlar, onlar da Narkobok uğrunda yarışı böyük səbiksizliklə gözləyirlər. Çünki bir həftədən sonra bilinəcək ki, hansı komanda 3000 manatı Kapital Bankdan bu plastik kartla qazanmış olacaq. Biz de o anı səbirsizliklə gözləyirik. Xatırladım ki, son verilişimizdən sonra ligalarda vəziyyət dəyişib. Belə ki, Favoritlər Ligasında Bakı Dövlət Universiteti, Azərbaycan Tibb Universiteti və yenidən NAR. Yüksək Ligada Kapital Bank, Göyçayın Full Komandası, Şəki Komandası, Gəncə Komandası və Norm Cement komandasıdır. Qalan bütün komandalar birinci liqadadır və reyting cədvəlinə baxsaz görəcəksiniz ki, hal-hazırda ümumi reytingdə birinci NAR-dır. Onların 16 reyting balı var. İkinci, üçüncü yerləri Azərbaycan Tibb Universitetinin komandası və Kapital Bank bölüşürlər. Eyni zamanda digər divizyonlara baxsaq, biz tələbə divizyonunda həkimlərin, regional divizyonda isə Göyçayın full komandasının liderliyini görürük. Deməli, bu o deməkdir ki, komandalar öz layiqli yerlərini tutublar. Amma hələ son deyil, hələ bütün komandaların son şansı var. Brainingdə həmişə belədir ki, son ana qədər sənin kubok uğrunda oynamaq şansın qalır. Biz bütün komandaların şansını ölçdüyü, biçdiyi və başa düşdüyü ki, bugün şans verəcək isə reytingin ilk 9 pilləsində yerləşmiş komandalara şans vermək məntiqli olar. Çünki bir veriliş ərzində, əziz, komandaların ümumilikdə 9 reyting balı toplamaq imkanı var. Və gəlin, belə deyək ki, turnir aqibətini 9 xalın həll etdiyi komandalara bu şansı verək ki, onların uyğun olaraq da bunun üçün stimul olsun. Bu isə adlarını bir-bir çəkəcəm komandaların və onlar öz nümayəndələrini şans oyununa göndərə bilər. Bu ADNSU komandasıdır. Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Gəncə komandasıdır. Bakı Dövlət Universitetidir. Şəki komandasıdır. Norm Cement, Göyçayın Full komandası, Kapital Bank komandası, Azərbaycan Tibb Universitetinin komandası və NAR o cümlədən öz təmsilçilərini göndərə bilərlər. Şans oyununun qaydalarına görə mənim verəcəyim sualın cavabını hansı masa verərsə, həmin masa rəqiblərini tribünlərə geri qaytarmış olur. Özü isə iki masa arasında bölünmüş olacaq. Diqqət! Və salam. Hərəkət dayanır. Bundan sonra ancaq cavab verir. Mən sizə tapmaca deyirəm. Siz isə mənə onun açmasını deyirsiniz. Bütün tapmacaların cavabı heyvanlardır. Ağa nəzər, ay nəzər, adı dağları bəzər, başında ağac gəzər. Vaxt. Yaşılı masada faizlar görək, qırmızı masada cavab verə biləcəklərmi? Aha, buyurun. Rauf Mustafayev, NAR, Maral. Maral, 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 doğrudur. İlk cavabınız bir şans verir komandaya və budur onlar bölünürlər yenidən. Yaşıl masa geri qayıtmış oldum. Daha bir sual. Ağzı qara boz bəylər, vursan ağzı nəylər? Vaxt. Qırmızı masada şir yandı, buyurun. Nə cavab verirsiniz? Əli Adnusu, arı. Arı deyil, yox. Yox, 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 rəqiblər üçün. Ağzı qara boz bəylər, vursan ağzı nəylər? Cavabınız, açması? Ağzı qana. Yox, canavardır. Canavardır, canavar. Ağzı qana da elə dişləməli sənin ağzından ki, ağzı nəylər? Yox, növbəti sual. Bir öküzün var,
mıh yüklü. Vaxt. Bu dəfə də qırmızı masada five start. Görək yaşıl masa nə deyəcək. Buyurun, buyurun, buyurun. Göysə komandası sama kirpi. Kirpi? Bəli. Səhv etmədiniz, doğrudur. Və budur Göyçayın full komandası Nara qarşı bir meydanda görüşürlər. Gəlin dostlar. Cavidan Acıyev, İsmail İsmaili, Səmid Acıyev, Lalə Cavadzadə, Cəmal Cümşür və komanda qədanı Cavid Məmmədov yaşıl masa arxasına gəlirlər. Qırmızı masa arxasında isə Rauf Mustafayev, Cavid Məmmədov, Ayşə Mustafayev, Rəşad Əliyev, Ənvər Məmmədov və komanda qədanı Fərid Rızayev əyləşirlər. Nar Göyçayın full komandasına qarşı bu hardasa maç revanş ola bilər. Başa düşdüyünüz kimi hələ bir həftə öncə onların yeri dəyişikdi. Bir komanda yüksək liqada, rəqibləri isə favorit liqada idi. İndi yerlərini dəyişə bilərlər. Göyçayın full komandası öz reyting göstəricilərini yaxşılaşdırmaqdan əlavə, həm də əlavə bir reyting balı bu döyüşdən qazanacaq. Diqqət, diqqət. Mən komandaları ümidləndirdim, amma yalançı olmaq da istəmirəm. Məsələ ondadır ki, siz indi yalnız bir reyting balı uğrunda mübarizə aparırsınız. Heç kim heç kimin yerinə əyləşməyəcək. Amma revanş üçün, revanş üçün əla fürsətdir full komandası. Bu arada sizi həvəsləndirmək üçün deyim ki, NAR bir həftədən sonra sizə bu paketlərin içində nə olduğunu açıqlayacaq. NAR kubuk uğrunda yarışda hədiyələrinizdən biri də o olacaq. Alqışlar NAR-a. NAR çünki daha çoxuna layiqsən. İndi isə sual. Nəvəsi Simu Zərxanım xatırlayır ki, imkanlı rəssam bir mövsüm Nəvvab Şuşada yaşadığı evin hər bir qarşını divar rəsimləri ilə bəzəmişdi. Bəs bir müddət sonra məşhur rəssamın sevincinə nə səbəb olmuşdu? Vaxt. Eşidirəm sizi. Bu suala Cavid Məmmədov cavab verəcək. Buyursun. Sevincə səbəb olub ki, yəqin olsa odanın həmin ev muzeyinə çevrilib və onun da rəsm əsərləri ev muzeyinin eksponatlarına çevrilib. Bilirsiniz, ev muzeyləri adətən məşhurların ölümündən sonra açılır. Yəni, onun şəxsi sevincinə bu səbəb ola bilməzdi. Qalan vaxt Göyçayın full komandasının. Sevinir yoxsa pis olur? Sevinir. Natıvan da ki, bu ev alır. Diqqət. Xaric edirəm, təkrarlayırım. Cavidan, Cavidan. Cavidan. Nəvəsi Simu Zərxanım xatırlayır ki, imkanlı rəssam Mir Mövsüm Nəvvab Şuşada yaşadığı evin hər bir qarşını divar rəsimləri ilə bəzəmişdi. Bəs bir müddət sonra məşhur rəssamın sevincinə nə səbəb olmuşdu? Bu evi Natıvan tutaq ki, alıb və Cümaya göstərib bu evi daha da məşhur olubdur. Aleksandr Cuma Şuşa səfərində. Xeyr, elə olmayıb. Yenə deyirəm, bütün evin hər bir otağını, hər qarışını rəsimlə bəzəmişdi. Yer qalmamışdı və birdən qonşu deyir ki, mən evimi satıram. Onun sevincinə bu səbəb olmuşdu. Növbəti sual iki xaldı ərində. Kino rəssamları Elbəy Rızaquliyev və Cəbrail Əzimov konservatoriyanın interiyeri, polad estakadalar, konsert salonları və neft daşları adlı eskizləri hansı film üçün hazırlamışdılar? Vaxt. Işıq yaşıl masada yandı. Buyurun, kim cavab verir? Lalə cavab verəcək. Eşidirəm sizi. Bəxtiyar filmi. Bəxtiyar filmi, düzdür. 2-0. 2-0 və Göyçayın full komandası hesabda üstünlüyü təşkil əldə edir. Artıq biz buna təcrübələnmirik. Göyçayın full komandası həddindən artıq yüksək sürətlə oynamaqdadır. Beləliklə, növbəti sual, yenə bir xal. Qurban Pirimov xatırlayır ki, Val üçün səs yazma studiyasına gedəndə mikrofonu Cabbar Qaryağdıoğludan xeyli uzağa qoymuşdular. Bəs studiyadakılar bunu nə ilə əsaslandırmışdılar? Vaxt. Buyurun, Nar. Kim cavab verir? Bu suala Ayşə Mustafayeva cavab verəcək. Onun səsi çox güclü idi ona görə. Yəni, öz mikrofonunuzla bunu nümayiş etdirə bilərsiniz? Yox, qorxuram ki. Çünki sizin səsiniz əlbəttə o qədər güclü deyil. 2-1, doğrudur. Amma vaxtında və lazım olan sözləri dediniz. Ayşənin sayəsində komanda isə arasında fərq qazandı. Daha bir xal.
Əslində bu şar deyil. Kağızla yapışdırılmış və düymə ilə bərkidilmiş kətan silindirləri idi. Bəs bu kağızın istehsal olunduğu fabrikin sahibləri hansı soyadı daşıyırdılar? Vaxt. Full komandası buyurun. İlk saniyədə kim cavab verir? Cavidan Hacı. Bu təxəyyülün yanılması rəsmi var. Əslində bu tütün qabı deyil, olsun Magrit, onlar da Magritdir. Cavidan çox bildiyindən səhv edir, az bildiyindən yox. Masadan qalxmalı olursunuz. Nar düşünür qalan vaxtı. Okey, bəs silindir deyim mən. Şar silindir. Okey, nəyə görə? Nəyə görə şar? Kağızdan silindir deyil. Bu suala Cavid Məmmədov cavab verəcək. Eşidək Cavid Məmmədovu. Həmin soyadından eponimə çevrilib, yəni xüsusi isim, ümumi ismə çevrilib və Vatman kağızlarının yaranma tarixində səhv eləməmdir. Siz indi bizə xəbər verdiniz. Yox, səhv edirsiniz. Vatmanlar yox. Bu Mangalfiye soyadıdır. Hava şarının ixtiraçıları olan qardaşların ixtirasından söhbət gedirdi. Daha bir sual, yenə iki xal, diqqət. Cavid, yəqin ki, yazıcı Hüseyin Abbasadənin adını eşitmişsiniz. Bəli. 1956-cı ildə Sidqi Ruhullanın anadan olmasının 70 illiyi münasibəti ilə məqalə dərc etdirir Hüseyin müəllim. Nəyə görə məqalənin adında 70 il deyil, yarım əsr sözləri var idi? Vaxt. Buyurun, buyurun. Kim cavab verir? 50 il. Samit cavab verəcək. Samit. Ola bilsin, yəni yaradıcılığının yarmasının 50 illiyidir. Yəni bir yarım əsr keçib. 4-1, doğru cavabdır. Məqalə yarım əsr səhnədə adlanırdı. Tam doğru cavab. Həqiqətən də Samidin sayəsində komanda hesabda irəli çıxdı. Bircə suala cavab verməklə onlar Nardan bu bir reyting balını qazanmaq şansını əllərindən alacaqlar. 1890-cı ildə ABŞ-da əhalinin siyahıya alınması keçirildi. Qadınlardan ayrıca olaraq soruşurdular ki, onlar duldularmı? Çünki belə qadınlara xüsusi təqaüd düşürdü. Bəs onlar kimlərin dul qalmış həyat yoldaşları idilər? Vaxt. Qırmızı masada işıq yandı. Fərid. Bu suala Rauf Mustafayev cavab verəcək. 1861-65-ci illərdə ABŞ-da olan vətəndaş müharibəsində həlak olan şəxslərin xanımları idi. 4-2, doğru izah etdiniz. Həqiqətən söhbət onlardan gelirdi. Hesab arasında fərq azaldı. Nar təslim olmur. 1912-ci ildən etibarən Vaşinqtonda Albalı Ağacı Bayramı qeyd olunur. Hansı ölkə həmin il Amerika Birləşmiş Ştatlarına 3000 belə ağac bağışlamışdı? Vaxt. Yenə nar, buyurun. Ayşə Mustafayeva cavab verəcək. Rəqiblər düşünülənə qədər ilk saniyədə Ayşə cavab verir. Yaponiya. Yaponiya? Bəli. 4-3. Düzdür, Sakura'nın gül açmasına tamaşa etmək ən məşhur Yapon ənənələrindən biridir. O, Vaşinqtona da belə deyək daşınıb. Növbəti sual, yenə bir xal. Köhnə Bakı silsiləsinin müəllifi olan rəssam Ələkbər Rızaquliyev bildirirdi ki, onların barmaqları həmişə qara olur. Üst başlarından ağ nefti gəlirdi. Onlar şəhərin küçələrində, hava qaralanda və bir də səhər tezdən görünürdülər. Bəs onlar hansı peşə sahibləri idi? Vaxt. Buyurun, Fərid. Bu suala Ənvər Məmmədov cavab verəcək. Hesabı bərabər əşdiqə bilər o? Fədə, yəqin ki, onlar fənərçi idilər. 4-4! Qırmızı fənər vaxtında yandı. Qırmızı masada fənər yanmaqla hesab 4-1-dən 4-4-də qalxdı. Hesab bərabər əşdi. Görəsən, Cavid indi komandanız növbəti xalı qazana biləcəyimi? Fərid, bu mövzu sizə tanış mövzu olmalıdı, mənə ilə gəlir. Mövsüm Sənani cavanlığında ilk bir neçə cəhdi uğursuz olandan sonra özündən yaşca böyük aktyorlar Sidqi Ruhulla və Mustafa Mərdanovın köməyi ilə nə də hə cavabını ala bilmişdi. Vaxt. Buyurun, Fərid, kim cavab verəcək? Bu suala Cavid Məmmədov cavab verəcək. Buyursun.
gələcək həyat yoldaşının həyat yoldaşı üçün elçilik edib əvvəllər belə deyək, hər cavabı ala bilmirdi, amma bu cür ağsaqqalları və el sənətkarlarını aparandan sonra elçilikdən hər cavabı ala bilmişdi. Fərid bəyim sizdə elə olmuşdu? Fərid dərhal hə deyilib də. Hə? O yaxşıdır. Onda mən də sizə hə deyirəm. 5-4 darması arxasında qalır. Köyçayın full komandası bu fürsətdən heyib ki, istifadə edə bilmiş olmur. Onlar öz yerlərinə qayıdırlar və indi NAR özünə yeni bir rəqib seçməlidir. Görəsən, hansı komandanı yüksək liqadan çağıraq? Hansı komanda var ki? Bir variantımız var. Şəki komandası. Siz gəlirsiniz. Yaşıl masa arxasına. Ruslan Mirzəliyev, Pakizə Fətəlizadə, Fərid Azakov, Ayxan Məmmədli, Cümşüd Qurbanlı və Akif Məhərrəmov dəstəyə görə Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkür edirlər. Bu dəfə NAR-la üz-üzə onlardır. Görək Şəki komandası reyting cədvəlində əlavə 3 xalı qazanmaqla nə edəcək? Çünki indi onlara super fürsət düşür. Akif, başa düşəsiniz deyə deyim, hal-hazırda qalib gələcəyiniz təqdirdə 3 reyting balı sizi regional divizyonun birincisinə çevirir. Bu yolla siz Göyçayın full komandasının əlindən regional divizyondan kubok uğrunda döyüşlərə çıxmaq imkanını əllərindən almış olacaqsınız. Görək bu sizdə alınacaq ya yox, NAR imkan verəcək. Azərbaycan ərazisində yaşayan albanlar xristianlığı qəbul etdiyindən sonra nəyə görə kilsələri əvvəlki dini məbədlərin yerində tikirdilər? Vaxt. Qırmızı masada ışığı yandı. Bu suala Ayşə Mustafayeva cavab verəcək. Adamlar daha tez öyrəşsin deyə əvvəl gəldikləri yerlərə yenə gəlsin. 1-0 düzdür. Yeah! Xristianlıqdan öncə də bu ərazidə dini inanclar və məbədlər var idi və bu din qəbul olunduqda isə insanların illərdir olan vərdişləri nəzərə alınmışdır. Daha bir sual, yenə bir xal. Ötən əsrdə Avropada sabun hazırlanarkən donuz piyindən istifadə olunurdu. Bəs hansı həm yerlimiz inancı səbəbindən qoyun piyi istifadə edirdi? Vaxt. Şəki komandası buyurun. Elmar. Elmar? Mirzə Ələkbər Sabir. Hesabı bərabərləşdirdiniz. Bəli, Sabir ailəsini saxlamaq üçün sabun pişirməli olub. Özü və müştəriləri inanclı olduğundan o donuz piyini istifadə edə bilmirdi. Yenə bir sual, yenə bir xal. Deyirlər ki, Dmitri Mendeleyev Bakı neftinin xarici şirkətlər tərəfindən çıxarılmasına qadağa qoyulmasını tələb edirdi. Bu fərziyyənin tərəfdarlarının fikrincə, Mendeleyevə öz mövqeyinə görə heç vaxt nəyi almaq qismət olmayıb. Vaxt. Buyurunlar. Bu suala Ayşə Mustafayeva cavab verəcək. Eşirək. Ayşə. Nobel mükafat. Bu da 2-1. Yeah! O bir neçə dəfə namizəd göstərsə də Nobel mükafatını qazana bilməmişdi. Nobel qardaşları Bakıda nev çıxaran əcnəbilərdən ən məşhurlarıydı. Deyilər belə olub. Daha bir sual, yenə bir xal. İctimai radioda yayımlanan Azərbaycan musiqisi rubrikasında danışılıb ki, xanəndə Baba Mahmudoğlu hansı xalq mahnısının əvvəlinə qapı döyülməsi və qapı açılması səsləri əlavə etmişdi. Vaxt. Şəki komandasının masasında Faystar düyməsi xan masada qalmaq üçün 4-ci nişanından imtina edir. Fərid, bütün mahnıları eşitdik. Hansını oxuyacaqsınız? Cavid Məmmədov öz versiyasını səsləndirsin. Zəhmət olmasa sualı təkrarlayaq. Valla, mən Cavidin səsini bilirəm. O, mahnı oxumasa yaxşıdır. Bəlkə başqa birisi oxusun. Axı, Ənvərin gül kimi səsi var. İstəyirsiniz, Ənvər oxusun. Ənvər oxusun, mənə etiraz etmirəm. Amma kapitan oxusun. Cavab hüququnu mənə verib. Məncə daha yaxşı olar, düzgün cavab verək, sonra oxuya bilərik. Baba Mahmudoğlu həmin mahnının daha təsirli olması üçün, mahnının ön sözlərinin daha təsirli olması üçün, hansı ki başlayır, gəlmişəm otağına, oyadam səni. Qara gilə, oyadam səni. Bir dəqiqə, Cavid, bir dəqiqə. Mən axı dedim, sizin səsiniz yoxdur. Ənvər, sizdən xahiş edə bilərimi həmin sətri? Bir sətirdə, bir ağızda olsa. Fadə, çox üzr istəyirəm, amma qışqırmaqdan biraz səsim batıb. Amma çalışaq da. Gəlmişəm otağına. Görsən, alınmıyor. Bu komandada heç kimin səsi yoxdur. Əsas sözünüz olsun, düz cavab veriniz. Yaxşı.
Cavid, Baba Mahmudoğlu'nun bu formada təsvir olunan kimi oxuduğu Qaragilə mahnısı radioya göndərilsə də, musiqi redaktoru mahnını dinlədikdən sonra nəyə görə yayımlamamışdı? Vaxt. Buyurun, buyurun. Fatih, Ayşənin maraqlı versiyası var, əsasləndirsin. Buyursun, eşidək onu. Ola bilsin ki, elə həmin qapı səsinə görə istəməyib onu Niyə istəməsin ki? Nə bilim, onun belə məntiqi olub ola bilsin. Yox, bu doğru cavab deyil. Şəki komandası düşünür qalan vaxtı. Aç qalmış, bizə deyir ki, qapı döyülsün, eşidə gəlib qapı basmaq istəyər, çaşıb eləyər. Çək qalasın, çək qalasın. Sözləri qapı səsinə görə. Sözləri, sözləri, qapı döyülsün. Vur, qoy özüm deyil. Özüm, özüm başa çıxır. Təkrar edə bilərsin mənim üçün. Əlbəttə. Musiqi redaktoru mahnını dinlədikdən sonra, Qaragilənin əvvəlindəki o qapı döyülməsi, qapı açılması səsini eşitdikdən sonra nəyə görə onu yayımlamamışdı? Deyər, ola bilsin kimsə onu dinləyəndə, bilər evdə qapı döyülür, çaşar falan, biraz çaşqınlıq yaradar. Ona görə deyir ki, belə bir şey lazım deyil. Xeyr, elə də olmamışdı. Redaktor, musiqi redaktoru mahnının əvvəlindəki hissənin səhfən qaldığını, hətta bırak deyirlər, yəni bir hansısa bir necə deyərlər səhv olduğunu düşünmüşdü, ona görə yayımlamamışdı. Növbəti sual, iki xal dəyərində Şəki komandası hesabı bərabər eşitdirə bilər. Nar isə 3 reyting balını dərhal qazanmaq imkanındadır. Floridada hər il bu canlılara yemək vermək istəyən şəxslərin bir neçəsi zərər görür. Bu səbəbdən orada mütəmadi olaraq belə yazılar görmək olar. Onlar başa düşmür ki, yemək harda bitir? Yemək harda bitir, əl harda başlayır? Söhbət hansı canlılardan gedir? Vaxt. Nar, buyurun. Rəşad Əliyev. Rəşad Əliyev, buyurun. Çalışacağım mən də belə. Bu, timsahdır. Timsahdır, 5000. Həqiqətənlər. Timsahlar. Bunu bacardılar. Şəki komandası əfsuslar olsun ki, məyus halda tribünlərə qayıdır və beləcə tələbə divizyonunun zirvəsinə qalxa bilmir. Orada lider kimi Göyçayın full komandası qalmış olur. Heyif ki, regional divizyon da bu aqibət. Hələ bilmək olmaz, hələ bilmək olmaz. Hər şey hələ irəlidədir. Diqqət. Fərid. Hər şey hələ irəlidədir, ona görə deyirəm ki, sizə hələ iki döyüş gözləyir və rahatlıqla diskvalifikasiya ola bilər. Və sizin o döyüş Bakı Dövlət Üniversiteti komandasına qarşıdır. Yaşıl masa arxasına onlar dəvət olunur. Səməd Səmədov, Əhməd Əliyev, Dadaş Dadaşov, Həsən Abbaslı, Ramal Ağazadə və komandan kapitanı Elvin Əliyev öz yerlərini yaşıl masa arxasında alırlar. Biz əlbəttə dərhal döyüşə başlaya bilərik, amma görürsün, mənim də səsim titriyir. Ona görə qoy elə adam gəlsin ki, onun səsi heç vaxt titrəmir. Cin, bugün Brain Ring-də. Düşündüm yokum, ay gel nezer, ben yaptım. Tarıktım, ölçer, gülüşünü
İctimai Televiziya Breyring'e baxırsız, verişimizə yenidən qayıtdıq və Dəniz Kənarı Bulvar İdarəsi ərazisində yerləşən Kristal Holdan yayımdayıq. Hörmətli tamaşaçılar, verişimizin əsas tərəfdaşı Nardır və Nar rahatlığınız üçün full paketlərini təqdim edir. Full paketlərində bir gözəl özəllik var, burada bonuslar yanmır, bu ay istifadə etmədiniz, narahat olmayın. Gələn ay yenidən onlara müraciət edə bilərsiniz. Olur da elə ki, bu ay az danışçası olduz. Az internet istifadə etdiniz, gələn ay istifadə edərsiniz. F9 yazıb 777-yə göndərməklə siz də full paketlərindən birini aktivləşdirə bilərsiniz. Daha çox bilmək üçün isə NAR Plus tətbiqi və nar.az saytı var. Verişimizin maliyyə sponsoru isə ölkənin ilk rəqəmsal bankı Bir Bankdır. Bir Bankda mənim xoşuma gələn odur ki, bəzən olur pul qurtarır, kredit lazım olur və bu halda sən heç banka getmədən hətta həftə sonları, bayram günləri də kredit götürə bilirsən. Bu necə edilir? Siz bir bank tətbiqində PIN kodunuzu daxil edirsiniz. Sistem sizi tanıyır. Şəxsiyyət vəsiqəniz əsasında kim olduğunuzu, harada işlədiyinizi, aylıq gəlirlərinizi müəyyən edir. Və uyğun olaraq sizə pul lazım olarsa, tələb olunan qədər və sizin də geri qaytara biləcəyiniz qədər məbləği kartınıza yatırırlar. Bundan gözəli nə ola bilər? Birbank.az saytından ətraflı oxuya bilərsiniz. Bugün müstəqil hakim kürsüsündə baş sponsorumuz olanların İctimai Dəqiqələr və Korporativ Ünsiyyət Şöbəsinin rəhbəri Əziz Axundovdur. Əziz, mənə bir sizinlə maraqlıdır. Sizin biraz əvvəl hələ mahnı gedə-gedə musiqili time-out-da öz fikirlərinizi bölüşdünüz. Mən gördüm sizin gözünüzdəki təəccübü ki, NAR-la Bakı Dövlət Universitetinin bir gün baş-başa gələcəyini heç düşünməzdiniz. Sizə elə gəlmir ki, bu yeni, bu mövsümdə işlək olan qaydaların üstünlüyüdür ki, Bakı Dövlət Universiteti komandası top ən yüksək favorit liqada özünə yer edir. Bu birincisi Bakı Dövlət Universitetinin oyunun nəticəsidir. Doğru. İlk olaraq onu deyim. Çünki çox maraqlıdır. Bir neçə həftə bundan öncə şans oyunları mənim xatirəmdədir və Bakı Dövlət Universiteti çox parlaq oyun göstərərək gəlib bu oyunun bu nöqtəsinəcən çatmışdı və bugün NAR komandası eyni bir gözəl oyunu nümayiş etdirdi və bu iki komanda indi üzbəüz gəliblər. Ona görə mən hər iki komandaya uğurlar arzu edirəm və sizə və redaktorlara da bu gözəl yeni oyun formatına görə də təşəkkür edirəm. Təşəkkür edirəm. Baxın, NAR-ın sizin üçün xüsusi hədiyələri var. NAR kubokun sahibi olacaq komandaya bir həftədən sonra xüsusi hədiyələr hazırlayıb. NAR çünki daha çoxuna layiqsən. 5 reyting balı uğrunda döyüş başlamamışdan öncə istərdim bildirim ki, qırmızı masa ətrafında əyləşən NAR və yaşıl masa ətrafında oturan Bakı Dövlət Universiteti komandaları üçün 4-ci nişanını qazanmaq məqamıdır. Bu nişanı olan düyməsi xan bir dəfə fast start edib masadan qalxmaya bilər. Diqqət. Vaxt. Və Ənvərin... Daha doğrusu Fəridin sinəsində daha bir 4-ci nişanı taxılmış olur. Odur ki, indi onun 4 belə nişanı var. Əfsuslar olsun ki, Bakı Dövlət Universitetinin düymə sıxanında belə nişanlar yoxdur. Diqqət, ilk xal oynanılır. Cəfər Cabbarlı arvadı Sona xanıma xəbər vermədən onun şəklini qəzetdə çap etdirmiş. Bundan xəbər tutan bir paştalyon isə Sona xanıma bu barədə məlumat vermişdi. Sizcə, Sona xanım paştalyonun onu tanımasına niyə təəccüblənmişdi? Vaxt. Bakı Dövlət Universiteti, buyurun. Suala Səməd Səmədov cavab verəcək. İlk saniyədə Səməd səhv etməyin. Çünki o ilk dəfə idi onun şəkli qəzetdə olurdu və bundan öncə o qədər tanınmırdı heç bir yerdə. Paştalyon da onu tanımasına çox təəccüblənmişdi. Xeyr. Xeyr elə deyil. Siz masadan qalxırsınız, nar düşünür. Qafiyyotov çadırı izlə tamış
Fərid. Zəhmət olmasa üzr istəyirəm. Cavid Məmmədov üçün sualı təkrarlayardınız. Cavid, necə olmuşdu ki, Sona xanım Paştaryonun onu tanımasına təəccüblənmişdi? Burada təəccüblü nə var ki? Yəni həmin vaxta qədər Sona xanım Paştaryonun heç vaxt üzbəüz rastlaşmamışdılar və Paştaryonu necə bilib ki, necə görünür və qəzetdəki məhz həmin xanımdır, buna görə təəccüblənmişdi. Eyni cavabı Bakı Dövlət Universiteti komandası da verdi. Eyni tam cavabı. Tam eyni yox, okey. Sona xanım bu Paştaryondan dəfələrlə məktub almışdı. Sadəcə olaraq Sona xanım həmişə çarşabda olurdu. Paştalyon onun çarşabsız şəklindən onu necə tanımışdı? Növbəti sual iki xal dəyərində. Xan Şuşinski xatırlayır ki, 20-ci əsrin birinci yarısında toy sahibləri məclis yerində qramofonun və məşhur ifaçıların vallarının da olmasına çalışarmış. Bu hazırlıq hansı səbəbdən görülürmüş? Vaxt. Buyurun, buyurun. Bu suala Cavid Məmmədov cavab verəcək. Eşidək. Yəni uzun məsafəyə səyahət zamanı və digər toy oxumağa gedən zaman müxtəlif təbii səbəblərdən səs korlana bilərdi, səs soyuqlaya bilərdi və səsi belə deyim, kifayət qədər formada olmasın deyə qonaqları feyziyə biləmək üçün həmin vallardan, həmin plastinkalardan istifadə eləmək və keyfiyyətli musiqi ilə təmin etmək buna görə. Yox, elə deyil. Qalan vaxt Bakı Dövlət Universitetində. Təhsil edir, təhsil elədiyi müddətdə bunu qoyurlar, bu valda oxuyur, nə bilim, valda oxuyur. Başqa, nə bilim. Səsə xarab olanda, mikrofon, səsi batanda, səsi batanda, səsi batanda. Səsi batanda. Nəhayət, Elvin. Zəhmət olmasa Əhməd üçün təkrarlayardınız. Əhməd. Xan Şuşinskinin xatirələrindən qeyddir. 20-ci əsrin birinci yarısında toy sahibləri məclis yerində qramofonun və məşhur ifaçıların vallarının da olmasını istəyərdilər. Çalışardılar ki, əl altında olsun. Bu hazırlıq hansı səbəbdən görülürdü? Onda gəlin belə fərz eləyək ki, onlar tanımış musiqiçiləri çağırırdılar. Bəlkə onlar həmin vaxt ora gələ bilmirdilər. Bəlkə başqa çox yerə getməli olurdular. Onlara görə toya gələn şəxslərin də onların musiqisinə qulaq asmaqları üçün bu valların istifadə edirdilər. Dostlar, o vaxtı mən gəlməyim, valımı göndərim deyilən şey ola bilməzdi. O valla necə davranacaqlarını köhnə kişilərin yəqin bilirsiniz. Bax, belə ortadan sındırardılar, deyərdilər ki, ya özün gəl, bu nədir göndərmisin? Amma dayı gəlmişkən, qonağı da əlbəttə layiqincə qəbul edərdilər. Qabağında süfrə açılardı, ifaçıya mütləq dəmdəsgah qurulardı və o səhnədən, belə deyək, mağaranın içindəki kiçik səhnədən qırağa çəkilib bir parça çörək yiyəndə cəmaat darıxmasın deyə musiqi qoşulardı. Növbəti sual 3 xal dəyərində. Diskvalifikasiya riski var. Mən bunu istəyən çoxdur, mən sizə daha çoxunu deyim. Redaktorlarımızın da bu hal üçün xüsusi planı var. Siz diskvalifikasiya edin, mən sizi onunla tanış edəcəm. Seyid Hüseyin yazır ki, mətbəədə işləyərkən bir dəfə Mirzə Ələkbər Sabir kitabını çap etdirmək niyyəti ilə gəlir. Seyid Hüseyin dəstək məqsədi ilə şairə lazım olan məbləğdən 3 dəfə az qiymət deyir. Bəs Seyid Hüseyin nəyi kədərlə xatırlayır? Vaxt. Buyurun, Fərid. Bu suala Cavid Məmmədov cavab verəcək. Doğru cavab versə hesabda üstünlük. Kədərlə onu xatırlayır ki, həmin vaxt maddi durumu yaxşı vəziyyətdə olmayan Mirzə Ələkbər Sabir hətta 3 dəfə endirim edilməyinə baxmayaraq bu pulu verməyə də imkanı yox idi. Yox, elə deyil. Elə deyil. Qalan vaxt Bakı Dövlət Universitetinin... 3 dəfə az verdi. 3 dəfə az verdi. Ona görə ala bilmədi. 3 dəfə az. Bu Sabirə verir o pulu. 3 dəfə az verdi və səbəb nə idi? Nəyə görə kədərlənir? Bura qəbul eləmədisə. Cavid, yerinizə qayıdın. Redaktorlarımız deyir ki, düz cavab vermisiniz. Doğrudur. 3-0. 3-0. Dostlar, döyüş davam edir. Bakı Dövlət Universitetinin son ümidi kəsilməsin. Hələ nədir? Döyüş təzə başlayıb. Bir xal oynanılır. 10.
13-cü əsr İslam alimi və hafizi Məhəmməd ibn Əhməd Əz-Zəhəbi mühakimələrinə ehtiyatla etibar edilməli olan alimlərin siyahısını tərtib etmişdi. Bəs o bu siyahıya 345-ci olaraq kimi daxil etmişdi? Vaxt. Bakı Dövlət Universiteti, buyurun. Dadaş cavab verməyə çalışacaq. Eşidək. O özünü daxil etmişdi siyahıya 345-ci. Bu nə təvazökarlıq? Əlbəttə. 3-1. Doğru cavab verdi. Bakı Dövlət Universiteti komandası dala çəkilmir. Yenə bir sual. Dadaş. Yeri gəlmişkən, Məhəmməd Əz-Zəhəbinin müəllimi Təqiyyəddin İbn Təmiyyə ilə bağlı tənqidi ifadəsi də var. Mən müəllimim İbn Təmiyyəni sevirəm, amma... Bu ifadəni tamamlayın. Vaxt. Qırmızı masada fal start. Düymə sıxan masadan qalxır. Kapitan oynamayacaq. Bakı Dövlət Universiteti düşünür. Mən sonraya salır. Siyahıda özündən sonra. Təvazökarlıq da deyirsən. O da deyir ki, yəni müəllimimi sevirəm amma özümdən sonra. Siyahı həqiqət olması lazım deyil. Sevirəm özümdən sonra. Deyəsən öz versiyanız çox xoşunuza gəlib. Olar. Mən müəllimim İbn Təmiyyəni sevirəm amma... Amma özümdən sonra. Rəqibləriniz bununla razı deyillər. Bilirsiniz nəyə görə? Çünki ifadə belədir. Mən müəllimim İbn Təmiyyəni sevirəm, amma həqiqəti daha çox sevirəm. Növbəti sualın dəyəri qalxır iki dəfə. Bakı Dövlət Universiteti komandası hesabı bərabərləşdirə bilər. Bir dəfə dünya şöhrətli futbolçu Garinçanın təhlükəli hücumu zamanı top yan xətti keçsə də başı oyuna qarışmış Garinça hücumu davam etdirdi. Bəs nəyə görə topun oyundan çıxdığını görən hakim qayda pozuntusunu qeydə almadı? Vaxt. Nə bilim, nə? Bakı Dövlət Universiteti, buyurun. Əhməd cavab verməyə çalışacaq. Əhməd. Qarinçanın bir ayağı uzun idi digərindən. Ola bilər ki, hakim sadəcə onun bu fiziki görünüşünə görə, bu probleminə görə onu bağışlamışdı bunu. Elə deyil. Rəqiblər düşünür. Oyunu saxlamaq istəyən Feziya burada qrupa var, məsəl üçün. Azərkeşlər yoxsa özü? Özü. Fərid maraqlıdır. Fərid də... Fəridə də maraqlıdır əlbəttə cərimə skamyasındakı nə cavab verəcəksiniz? Buyurun. Cavid Məmmədov. Təkrarlayırsınız bir axırın sualını. Nəyə görə topun oyundan çıxdığını görən hakim qayda pozuntusunu qeydə almadı? Çoxlar belə hesab edir. Mən də elə hesab edirəm ki, Qarınca dünya tarixinin ən yaxşı futbolçusudur. Fintləri çox gözəl şəkildə həyata keçirildi və hakim həmin məqam öz funksiyasını unudub bir azarkeş kimi onun necə bu hücumu başa çatdıracağını, necə bitirəcəyini gözlədiyindən o qədər ona ləzzət eləmişdi ki, situasiya oyunu saxlamaq istəməmiş. Topun çıxdığını görsə də. 5-1. Doğru yes! Olmuşdu. Cavid, mənə də maraqlı idi ki, bu döyüş necə bitəcək. Ona görə sona qədər səbirlə sizə qulaq astım. Fərid razı şəkildə masa arxasına qayıdır. İlk döyüşdən komandası qalib çıxdı. Bakı Dövlət Universiteti də tam heyətdə yenidən masa arxasında. Bir döyüş qələbə var. Növbəti döyüş. Biografik bir filmdə gənc Pelenin müəllimi onun məşqdə əlverişli nöqtədən topu tirə göndərməsinə kədərlə baxır. Amma tezliklə Pelenin bunu etdiyini görərək gülümsəməyə başlayır. Nə etdiyini? Baxd. Ax, Bakı Dövlət Universitetinin masasında five start düyməsi sıxan masadan qalxır. Velosipedim çox krasivo. Qapıçını görür ki, o tirə vurdu. Nə fərq edir? Yox, amma sevinirdi. Qapıçını nəsə eləyib. Gənc Pelədə o treniruvkada ola bilər. O vurdu, qayıtdı. O kədərlə baxır ki, niyə qədər tirə vurdu. Ondan sonra o açıqda qəşəng vurdu. Necəsə belə. Qaydan topu akrobatik. Hə, məsələn, hansı daha qəşəng vurdu? Hə, qaydan topu akrobatik. Akrobatik ol. Fərid. Zəhmət olmasa sualı Rəşad Əliyev üçün təkrarlayardınız. Biografik filmdə gənc Pelenin müəllimi onun məşqdə əlverişli nöqtədən topu tirə göndərməsinə kədərlə baxır. Amma tezliklə Pelenin bunu etdiyini görərək gülümsəməyə başlayır. Pele nə etdi? Fərz edək ki, bir futbol kları kimi Pele onu o tirə vurdu və top qayıdanda onu daha qəşəng bir zərbə ilə, deyək ki, qayçı ilə ya başqa bir zərbə ilə həmin o tora göndərdi. Yəni bu bir tora vurmaq üçün bir qəşəng bir pas idi də öz-özünə. Pele'nin gəncliyində onun müəllimi kənardan məşqinə baxır və görür ki, o topu əlverişli nöqtədən vurur qapı dirəyinə,
Heyfislənir ki, qapıya girmədi. Sonra görür ki, Pele hər növbəti topunu da eyni, dirəyin eyni nöqtəsinə vuraraq, sadəcə həmin nöqtəyə top sonra dalınca getmək lazım olmasın, o geri qayıtsın deyə bu fin, bax bu finti ustalığını artırırdı. Növbəti sual 2 xal dəyərində. Bollinger soyadlı böyük bir ailə Birinci Dünya Müharibəsi zamanı bir-birinə əmi oğlu və xala oğlu olan 10 nəfəri birdən-birə itirdi. Nəyə görə Almaniyada yalnız 8 Bollingerin ölümündən xəbər tutdular? Vaxt. Qırmızı masada işıq yandı, buyurun. Bu suala çalışacaq Rəşad Əliyev izah eləsin. Aha. Birinci Dünya Müharibəsi Almanya, deyək, İngiltərə, digər ölkələr arasındaydı və orada eyni qohumluq əlaqələri yaxın olan ailələr idi. Yəni, elementar olaraq Alman başçısı ilə İngilit başçısı xala oğlu idi. O səbəbdən də, yəni bu insanların da 8-i bir tərəfdən olduğundan, ikisi isə digər tərəfdən idi. Sadəcə 8-i Almaniyada olduğuna görə, 8-i haqqında dedilər ki, bu insanlar rəhmətə gedib. Düppələm düz cavabı. 2-0. Çox doğru izah etdi. Həqiqətən də qalan ikisi Almaniya tərəfdən vuruşmuşlar. Daha bir sual, yenə bir xal. Elvin, elə mövzu var ki, o sizin üçün brainingdə sual obyekti olarsa, çox narahatlıq yaşadar. Hansı mövzudur? Var, sadəcə indi ağlıma gəlmir, düz desəm. Yəni, ən zəif bildiyiniz sahə hansıdır? Yəqin ki, coğrafiya. Kosmos necə? Normal. O zaman deyin, kosmik obyektlər arasında Meduza adlı iki dumanlıq var. Ancaq bu, astronomların yanıldığı anlamına gəlmir. İngilis dilində bu dumanlıqların adlarını bilənlər üçün niyə heç bir çaşqınlığın olmadığını izah edin. Vaxt. Meduza qarqonadır bəlkə, biri də heyvan meduzadır. Niyə elbəlməyə dəyəcək? Diqqət, qırmızı masada ışıq yandı. Gəlin fərz edək ki, biri mifoloji meduzadır, misal üçün meduza qarqona, o birisi də heyvan meduza. Ona görə heç bir problem olmur bununla. Xeyr, elə deyil cavab. Bakı Dövlət Universiteti düşünür. Yazılışı fərqlidir, deyişi eyni şey. Tələffüz olaraq meduza da ərikisi, yazılışı onu fərqlidir, onlar ayıra bilirlər ki, bu meduza da, bu meduza da. Elvin. Əhməd cavab verəcək. İzah etsin. Gəlin düşünək ki, bu iki meduza adlı dumanlıq var. Onların yazılışı ingiliscə fərqlidir, ona görə onlar ayıra bilirlər ki, hansı bu meduza da, hansı digər meduza. Onlardan biri doğrudan da meduzadır. Digəri isə, yəni Qarqona meduzanın şərəfinə adlandırılan meduza. Digəri isə ingilis dilində meduza jellyfish adlanır. O cür yazılışla yazıldığından bu iki meduza bir-birindən bu cür fərqlənir. Növbəti sual 2 xal dəyərində. Avstraliyaya səfər edən Arthur Murray görüşdən keçirdiyi hissləri belə izah edir. Sanki çox dar, bəlk sıxan əlcəyi əlimə keçirmişəm. Bəs o nə etmişdi? Vaxt. Diqqət, yaşıl masa gecikdi. Bu suala Ayşə Mustafayeva cavab verəcək. Səhv etməyin, ilk saniyədə. O, əlini kengurunun o kisəsinə salmışdı. Yox. Siz masadan qalxırsınız. Bakı Dövlət Universiteti düşünür. Buyurun. Elvin. Zəhmət olmasa Səməd üçün təkrarlardınız. Avstraliyaya səfər edən Arthur Murray görüşdən keçirdiyi hissləri izah edir və onlardan birini belə izah edir. Sanki çox dar, bərk sıxan əlcəyi əlimə keçirmişəm. O nə etmişdi? Belə bir ideya gəldi ki, ağlıma, fikir daha doğrusu. Ola bilsin ki, o səyahətə çıxmışdı və onun əlini dingo iti dişləmişdi. O da elə gəlirdi ki, əlini dar əlcəyə salıb. Murray əlini həqiqətən də əlinin yaşadığı hissləri çox aydın təsvir etmişdi. Siz də bunu etsəz, hiss edəcəksiniz. O əlini ot yiyən bitkinin yarpağının içinə qoymuşdu. Avstraliyada onlardan çoxdur. Növbəti sual 3 xal dəyərində. Bu, nar komandasına döyüşdə qalib gəlmək,
Bakı Dövlət Universiteti komandasına isə hesabı bərabərləşdirməyə yox, hesabda irəli çıxmaq imkanı verəcək. Elvin, komandanızda Rəsul Rızanın şeirlərini ən çox sevən kimdir? Yəqin ki, Səməd. Səməd. Maraqlıdır ki, ədəbiyyat tariximizdə daha çox sərbəst vəzində yazdığı şeirlərlə məşhurluq qazanmış Rəsul Rızanın İkinci Dünya Müharibəsi illərində yazdığı şeirlərin əksəriyyəti heca vəznindədir. Şair bunu necə əsaslandırmışdı? Vaxt. Bakı Dövlət Universiteti, buyurun. Səməd Səmədov. O yəqin ki, qəhrəmanlıq şeirləri yazmışdı və heca vəznində onda onun marş şəklini oxumaq daha rahat əsgərlər üçün və ona görə də bir şey. Heyif ki, səhvdir deyirsiniz. Masadan qalxırsınız. Ama daha azam ne olsun? Ya da olabilir o yazırdı, sonra itirmesin diye özü yaddaşla saxlasın diye yazdı. Müharibəyə bağlı. Müharibəyə ki. Yadda saxlanmaq, məktəbdə öyrənsin ya. İmanla yadda saxlanmaq. A может быть на музыку легче положить, чтобы спеть потом? Fərid, başa düşürsünüz də, indi cavab verməsiniz diskvalifikasiya və nə qədər komanda sevinəcək? Başa düşürəm, Fatih. Mən çalışsın Cavid Məmmədov izah eləsin, amma zəhmət olmasa sualı təkrarlayardınız. Cavid, maraqlıdır ki, ədəbiyyat tariximizdə daha çox sərbəst vəzində yazdığı şeylərlə məşhurlaşan Rəsul Rızanın İkinci Dünya Müharibəsi illərində yazdığı şeylərin əksəriyyəti, baxsaz görəcəyiz ki, heca vəznindədir. Şair bunu necə izah etmişdi? Həmin şeirləri daha rahat yadda saxlamaq, əzbərləmək olsun və əlbəttə ki, heca vəzində yazılan şeirlər daha rahatlıqla yadda qalır, nəinki sərbəst vəzində. Daha rahat əzbərləmək, məktəblərdə tədris edərkən və digər yerlərdə rahat yadda qalır da heca vəzində olanlar, nəinki sərbəst vəzində olanlar. Doğru cavabdır, 5-0. Oxucular tərəfindən daha asan başa düşünsün deyə, müharibə illərində yazılmış şeylərin daha geniş kütləyə çatması üçün və o cəsarət, həqiqətən də yiğidlik haqqında, qoçaqlıq barədə, vətən barədə şeylərin daha böyük kütləni əhatə etməsi üçün. Başa düşdüyünüz kimi, bugün narın qoçaqlığı onda oldu ki, onlar bugün reyting ballarını artırmış oldular. Bir həftədən sonra hansı komandaların oynayacağı sizi maraqlandırırsa, Brain Ring-ə burada, İctimai Televiziyada baxın. Görüşərik. Kızlarıma deyin salamlar.
rahçı söyle. Sevmedin mi hayatına konak gelen her hanıma? Sevginden vermedin mi? Kimese oyuncak oldum, kimese sığınacak oldum. Kimlerse çekir hasretini senin, kimese çatmadı doyumdularım. Saf mehabbet ne demektir bunu bilir çok uygun. Eğer sen de bilirsin manımı ne gar ettin benimle bir oku. Yo, yo.